kişi aftamaktan vırıram diye düşmənləri hər dəfə danışırdı. Bizdə gülürdü idi qardaşımla. Fəxr elədinmi ki, sən atan hərbiçi olubdu, döyüşübdü? Bəli, fəxr elədim və mən də onun qisasını almaq üçün hərbidə işləmək istəyirəm. Axşamlar gəlirdi və bizdə çox vaxtı yatırdı. Çox üzünü görə bilmirdi o. Bu Şuşa döyüşlərində qəhrəmanlıqla vuruşan şəhid Emil Əhmədovun övladıdır. Tofiq balaca ürəyi ilə atasının vətəninə, torpağına bağlılığını həmişə hiss edib. Onunla gurur duyub. Atam mənim qəhrəmanımdır deyən bu balaca bildirdi ki, ötən gün 37 yaşını tamamlayan atası bu dəfəki doğum gününü onlarla qeyd edə bilmədi. Deyir ki, vətəni bizdən üstün tutdu. Bəli, belə olmasaydı, ömrünün 17 ilini hərbiyə qurban verməzdi. Əslən Zəngilandan olan şəhidimiz ölümündən əvvəl ən böyük arzusuna çatıb. Doğma Zəngilandın müdafiəsinə qalxaraq, onu düşmən tapdağından azad edib. Sonra da ailəsinə, qohumlarına zəng edərək şad xəbər verib onlara. Füzulidə idilər, sonra Zəngilanda, sonra Zəngilandan zəng elədi ki, bayrağı sancıdıq orada. Həmişə deyirdi ki, gedəcək yenə ora, gəzəcək orada, yenə o nənəmin evi var. Uşaqlara da həmişə deyirdi ki, gedərik, aparacağım sizi baba torpağımıza. Dedilər ki, tankı vurublar. O komandir tankıydı, hə. Birdəndir vurdular, ancaq dedi ki, qarnından. Uşaqlıqdan, avtomatla gəzirdi, dedi ki, Səramlı, mən atamın yolu ilə gedəcəm. İki dənə oğlu da dedi ki, onları da qoyacam, elə hərbi ilə getsinlər. Əmisi Əli Əhmədov deyir ki, indiyə qədər atasından bir xəbər olmaması Emilin çiyinlərində əsil yükə çevrilmişdi. Atasının qisasının alınacağı gün gözləyirdi həmişə. Orta məktəb qısarından sonra belə qənaətə gəldi ki, mən atamın qanını almalıyam. Mütləq mən hərbiçi olmalı. Tovuz döyüşlərində, Apel döyüşlərində, bu indi yeni başlanan, 27-sindən bəri başlanan döyüşlərin hamısında iştirak edib, Füzulidən Zəngilana qədər. Ayın 12-sində Zəngilanla zəng edib ki, əmin, Zəngilanlıyam. Demiş ki, mənə get, babancının həyətində qulaq var, su var, orada bir su it, ərzunu yüzyə tanıyırsan. Bəli, şəhid Emil Əhmədovun atası da hərbiçi olub. Bahadur Əhmədov 1993-cü ildə Zəngilan işğal olunanda doğma yurd yuvasını geri almaq üçün mücadilə verib döyüşüb. Sonra da əsir düşüb ermənilərə. Düz 27 ildir ki, nə öldüsündən, nə də qaldısından bir xəbər yoxdur. Burada zəng edib, bəlkə Zəngilan alınır, oturub maşına promovra ki, mən getməliyim, kömək eləməliyim. Buraqlar İstansı Mahmudunda, Cədral ərazisində. Oradan da götürüb gedib. Ondan da heç bir əsər ələmət yoxdur. Biz həməşə hazırıq dövlətimizin, prezidentimizin yolunda hazırıq ki, deyilən əmrlər hamısına tabi olaq. Biz Emil kimi oğulları vətən üçün yetişdiririk, deyən şəhid anası bildirdi ki, artıq övladının qanı yerdə qalmadı. Qisası da alındı, doğma Zəngilanına da qovuşdu. Zəngilanı qazanıb əvəzində Emili itirən Esmira xanım mərd qəhrəman oğlu ilə fəxr edir. Çünki belə oğullar bizim şərəfli tariximizin qəhrəmanlarıdır.